İndi baxın Elşad bəyin Qurani-Kərimin ayələrinin izahında bu illərdə dediyi sözlər. Məsələn elə indicə dedi ki, o həcc bu həcc deyil. O onun izahıdır da. Elşad bəyin izahıdır ki, o Quranda yazılan həcc sizin elədiyiniz həcc deyil. Mənim izahım daha doğrudur. Hə, yaxşı. Bu bir izah. Qurban o qurban deyil. Mənim izahım daha doğrudur. Oruc o oruc deyil. Orucun filan şeyində bu şeylərə rədd eləməli. Səfər məsələn mühüm şey deyil. Hara gedirsən get, eyb yoxdur, sən orucunu tutmalısan. Bax onun izahları düzdür. Bu izahları bir yerə yığsaq, olsa bir kitab. Bu oldu Elşadın hədisləri. Aha. Başa düşdünüz? Yəni əgər təkcə Qurandırsa, onu deməsin dünya izah verir ki, ona. Elə mənim hədis deməli hörmətli müəllimin qəbul elədiyi hədislər də kiminsə illərlə topladığı, peyğəmbərdən topladığı ağzından çıxan mübarək sözlərdir. Doğru olan hədislər. Bu doğru hədisləri toplayıblar, bizə öyrədirlər ki, bax bu Quranda yazılır. Doğru olmayan hədisləri kim gətirir? Deyərəm, bu dəqiqə deyərəm onu da. Cümləmi bitirim, bunu dəqiqə deyərəm. Baxın, o adamların o topladığı peyğəmbərdən eşitdiyi hədisləri yığıblar, eliblər məsələn Talib Kuleyni, eliblər Talib Buxari. Bunu elib. İndi biz də Elşad bəyin Qurana verdiyi izahları bir yerə yığsaq, bir kitab eləsək, olacaq deməli Səhih Elşad. Səhih Elşad, bəs deyirsən hədisə ehtiyac yoxdur. Bəs niyə sən izah verirsən? Sənin özünün izahın, sənin izahın da bir təfsirdir də. Bu da bir məsələ.